musiqi məktəbinə 12 yaşımda 2 salı musiqi məktəbinə getmişəm. Nəfsimin ucubatından diplom da ala bilməmişəm. Bir il piyanina sinifindən, bir il muğama, bir il qarmona, bir il nağarıya sənətləri toparlaya bilmədilər ki, mənə bilmədilər nə üzrə bitirmişəm, ona görə də diplom ala bilmədim, qaldım şikəst. Tamaşaçı kütləsi onu ilk dəfə Xalq Ulduzu 1 yarışmasından tanıdı. Səhnədə etdiyi improvizələr, rəqsləri, eləcə də şirin atmacaları ilə elə o vaxtdan özünə diqqət çəkməyi bacardı. Atam icazə vermədiyindən bu sənətə, razı olmadığından bu sənətə gəlməmə, mən birbaşa Şamaxıdan qaçıb Bakıya gəldim və imtihan verdim, qəbul oldum. Burada evimiz olmadığından mən universiteti oxuya-oxuya haradasa qalmalı idim və istəmirdim hansısa bir qohumunun evində qaldım, narahatçılıqdır və deyim. Münsiflər heyətinin rəğbətini qazansa da, yarışma boyu heç vaxt birinciliyin dadını yaşamadı. Ürəyə yatımlı səsi, səmimi açıqlamaları, özünə məxsus zarafatları ilə hər zaman seçilən, sevilən, xüsusilə zərif cinsin nümayəndələrinin sevgisini qazanan ifaçı Mir Kamil Kamilov. Qısa müddət ərzində onun ulduzu parladı. Olduqca yaraşıqlı olan gənc özünə böyük fanat ordusu topladı. Anasının dəstəyi ilə səhnəyə atılan Mir Kamil onun timsalında bütün analara mahnı həsr etdi. Yerdə cənnətimsən, mənim ilk məhəbbətimsən, sevincim, səadətimsən, anacan. Sənətçinin qəfil xəstələnməsi xəbəri onun bütün pərəstişkarlarını üzdü. Ürəyindən əməliyyat olan sənətçi bir müddət səhnədən uzaq düşdü. Uzun fasilədən sonra Mir Kamil Kamilov sevimli tamaşaçıları ilə görüşmək üçün məhz Şova TV-nin efirini seçdi.